Sabahtan Qurban Bayramı ilə əlaqədar 4 gün ardıcıl iş olmayacaq. Milli TV-nin əldə etdiyi xəbərə görə iyul ayının 9-u və 10-u Azərbaycanda Qurban Bayramı qeyd ediləcək. Bayram günləri şənbə, bazar gününə təsadüf etdiyi üçün əmək məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdirilir. Bununla da Qurban Bayramı ilə əlaqədar 4 gün ardıcıl olaraq iyulun 9-u, 10-u, 11-i və 12-si iş günü elan olunmur. Beləliklə həmin tarixlər ölkədə tətil günü kimi hesab ediləcək. Növbəti iş günü isə iyulun 13-üdür.